Salam herkese. Bugünkü dersimiz 5. sınıf Fransız dili dersi ile başlayır. Sayfa 8, bölme 1, ders 3. Ça s'écrit comment? Bu necə yazılır? C'est masculin ou féminin? Bu kişi cinsidir yoksa kadın cinsidir? Écoute bien et répète. Yaxşı dinlə və təkrar et. Joue les scènes, səhneləri oyna. Moi, je ne comprends pas. Mən anlamıram. Accent aigu, accent grave, accent circonflexe. Yəni, accent bunlar vurğu növləridir. Accent aigu, accent grave, accent circonflexe. Oh, c'est difficile le français. Bu Fransız dili çətindir. Moi, je comprends. Mən anlayıram. C'est facile. Asandır. Bebe, körpə, sinema, kino, kafe, kofe, te, çay, elefon, fil, telefon, telefon. Ça s'écrit avec E accent aigu. Yani burada akson eki Ö harfinin yani E harfinin üzerinde eğer vurgu işarəsi soldan sağa gəlirsə bu zaman bu akson eki olur ve akson eki sadece ve sadece Ö harfinin üzerinde olur ve tələffüz şəkli də dəyişərək Ö kimi yox E kimi tələffüz olunur. Krem, bibliotek, kitabxana, mère, ana, père, ata, frère, qardaş. Ça s'écrit avec E accent grave. Bu isə Ö accent grave ilə yazılır. Yəni, accent grave isə Ö hərfinin üzərində əgər sağdan sola aşağı doğru vurğu işarəsi varsa bu akson gravdır. Akson gravda egüdə olduğu kimi Ö hərfi üzərində əgər bu işarə olarsa bu zaman bu Ö kimi yox E kimi tələffüz olunur. Və akson grav hansı hərflər üzərində ola bilir? Akson grav olur Ö hərfi üzərində, A hərfi üzərində və Ü hərfi, yəni U hərfi üzərində olur. Fête, bayram, tête, baş, crêpe, crêpe. Ça s'écrit avec E accent circonflexe. Yəni bu da Ö accent circonflexe ilə yazılır. Yəni hansı ki Ö hərfinin üzərində papaq işarəsi var və bunun da tələffüzü dəyişir, E kimi tələffüz olunur. Və akson cirkonfleks hansı hərflər üzərində olur dediyimiz zaman isə bunlar Ö, A, İ, O, U hərfləridir. Bunlar üzərində papaq işarəsi olduğu zaman bunlar akson cirkonfleksdirlər. Et ce c'est dit. Və s. Pourquoi ce c'est dit? Nəyə görə ce c'est dit? Yəni, c'est aussi facile. Bu da həmçinin asandır. Leçon. Dərs, garçon, oğlan, fasad. Ön tərəf, français. Fransız dili, ça va, yaxşılıqdır. Ça s'écrit avec s, c'est dit. Bunlar isə s hərfi ilə yazılır. Yəni, hansı ki s C bizim C hərfinin yəni Ç hərfimiz bunlardan s kimi tələffüz olunur. Məsələn, əgər yazırıqsa sa bu s hərfidir ancaq bu işarə olmadığı üçün bunu K kimi tələffüz edirik. Ancaq bu cür yazıldığı zaman isə sa kimi tələffüz olunur. Yəni burada da var. Sa va şəklində tələffüz olunur.
Dis-moi, mənə de. Pourquoi en français les mots sont féminins ou masculins? Nəyə görə fransız dilində sözlər qadın və kişi cinsindədirlər? C'est difficile. Bu çətindir. Oh oui, c'est difficile. Bəli, bu çətindir. Un film. Kino. Un cinéma. Daha doğrusu film. Un cinéma. Kino. Un chocolat. Chocolat. Un taxi. Taxi. Un parfum. Ətir. Un bus. Avtobus. C'est masculin. Yani an olduğu zaman bunlar maskülen. Yani bunlar hamısı article'dır. Maskülendir. Mais ancak une banque, une table, bank, stol, une pomme, alma, une tête, baş, une salade, salat. C'est féminin. Bu qadın cinsidir. Yani ün olduğu zaman ise bunlar qadın cinsində olur. En azerbaycanais, c'est facile. Azərbaycan dilində bu asandır. Il n'y a pas de féminin, pas de masculin. Qadın və kişi cinsi yoxdur. Écoute bien et répète. Yaxşı dinlə və təkrar et. C'est masculin ou féminin? Bu kişi cinsidir yoxsa qadın cinsi? Un ou une? Un yoxsa une? Range les mots. Sözləri yerləşdir. Écris d'abord les mots masculins avec article un, puis les mots féminins avec article une. Yəni, əvvəlcə un article ilə olan maskülen, yəni kişi cinsində olan sözləri, daha sonra isə ün article ilə olan qadın cinsində olan sözləri yaz. Chocolat. Un chocolat. Salade. Une salade. Métro. Métro. Un métro. Boutique. Mağaza. Une boutique. Film. Film. Un film. Banque. Banque. Une banque. Parfum. Attire. Un parfum. Bus. Autobus. Un bus. Crème. Crème. Une crème. Stylo. Un stylo. Kalem. Crayon. Karandaş. Un crayon. Gomme. Une gomme. Gomme. Pozan. Tortue. Une tortue. Tısbağa. Chien. Un chien. It. Chat. Un chat. Pişik. Lapin. Dovşan. Un lapin. Écoute bien et répète. Yaxşı dinlə və təkrar et. C'est un chocolat. Bu şokoladdır. Oui, c'est un chocolat. Bəli, bu şokoladdır. C'est un bus. Bu avtobusdur. Oui, c'est un bus. Bəli, bu avtobusdur. C'est un téléphone. Bu telefondur. Oui, c'est un téléphone. Bəli, bu telefondur. C'est un taxi. Bu taksidir. Non, c'est une voiture. Xeyr, bu maşındır. C'est une banque. Bu bankdır. Non, xeyr, c'est une bibliothèque. Bu kitabxanadır. Regarde les modèles et travaille avec ton voisin. Modellərə bax və yanındakı ilə, yəni qonşun ilə oyna. Feminin, qadın cinsi. Pomme, alma.
Oui, une pomme. Bəli, alma. Crêpe, crêpe. Oui, une crêpe. Bəli, crêpe. Masculin, kişi cinsi. Bus, avtobus. Oui, un bus. Bəli, avtobus. Taksi, taksi. Oui, un taksi. Bəli, taksi. Continue. Devam et. Bonbon, şeker. Croissant, kruvasan. Chat, pişik. Parfum, ətir. Chien, it. Cassette, cassette. Tortue, tısbağa. Perruche, papagay. Salade, salade. Table, stop. Bu zaman olur. Un bonbon, un croissant, un chat, un parfum, un chien, une cassette, une tortue, une perruche, une table. Bugünkü dersimiz bu kadar. Videonu beğendinizsə beğenmeyi və abunə olmağı unutmayın. Növbəti dərsdə görüşənə dək hələlik.